Əziz dostlar, xoş gördük hər birinizi. Bugün yenə Dövlət İmtahan Mərkəzinin test toplusunun izahıdır və artıq son iki mövzumuz qalıb. Bugün Azərbaycan Səbəvlər Dövləti 16-cı əsrdə mövzusunu izah edirəm. 16-cı əsrdə Azərbaycanda verilməyə başlamış şərti torpaqlar, 16-cı əsrdən Səbəvlərin dövründən verilən şərti torpaqlar Tiyul torpaqlarıdır. Səbəvi dövlətinin ilk dövründə dövlətdə ikinci şəxs, bu vəkildir, amma Qaraqoyunlu Ağqoyunluda ikinci şəxs Əmir Əl-Məra idi. Səbəvi dövlətində mülki işlərə rəhbərlik edən, maliyyə məsələləri ilə məşğul olan şəxs vəzirdir. Şah İsmailin fəaliyyətinə aiddir. Şah İsmail, Şirvanşahlar dövlətinin Səbəvlərin bəylərbəylinə çevrilməsi bu Təhmasibdir. Çıldır döyüşü Xudabəndən dövrü, Əbhər sülhü ümumiyyətlə Səbəvlərə aid deyil. Şərur döyüşü 1501, amma şah deyildi hələ bu döyüşdə. Ondan sonra şah elan olunacaq. Ağqoyunlu dövlətinin ikinci qolunun süquta uğraması 1503-dür. Almabulağı döyüşü. Şah 1-ci İsmailin fəaliyyəti illərinə aiddir. Venesiya ilə hərbi ittifaqı yoxdur, amma məktublar göndərmişdi əlaqə saxlamaq üçün. Trabzon imperiyasının varlığına son qoyulması 1461-dir. Bu Ağqoyunlu tarixinə aiddir. Caban döyüşü 1500-dür. Şah deyildi burada. Mərv döyüşü bəli 1510. Cəlalilər dövlətinin varlığına son qoyulması bu Qaraqoyunlulardır. Caban döyüşünün nəticəsi Cəlalilər dövlətinin varlığına son qoyulanda da Qaraqoyunlu dövlət deyildi. Əsəd döyüşündən sonra Qaraqoyunlu dövlətə çevriləcək. Caban döyüşünün nəticəsi Caban olub 1500-cü ildə Şirvanşahlar və Səfəvilər arasında. Səfəvilər dövlət deyildi. Qalib gələcəklər. Qızılbaş qoşunu qalib gəlir. 1501-ci ildə Qızılbaş qoşunlarının Bakıya hücumunun nəticəsi Bakı tutuldu, Şirvanşahların xəzinəsi ələ keçirildi, bəli. Qızılbaşlar məğlub olub geri çəkildilər, yox. Qızılbaşlar qalib gəlib Bakı qalasının Ağqoyunlu qoşunlarını azad etdi, yox. Bakı Şirvanşahlarındır. Şirvan hakimi Qaraqoyunluların köməyi ilə qalib gəldi, yox. Qızılbaş qoşunlar qalib gəldi, Əmir Teymurun qoşununu Bakıdan çıxardı. Əmir Teymur mu var bu dövrdə? Əmir Teymur 1405-də vəfat edib. 16-cı əsrdə Səbəvi-Osmanlı müharibəsinin ikinci mərhələsini bitirən müqavilə 1590 İstanbul müqaviləsi. 16-cı əsrdə Səbəvi-Osmanlı müharibəsinin birinci mərhələsini bitirən müqavilədə Amasyadır 1555. Almabulağı döyüşünün nəticəsi 1503-də olub. Almabulağı Səfəvilər dövləti idi və Ağqoyunluların ikinci qolu arasında Səfəvilər qalib gəlir, Ağqoyunlular məğlub olur. Qaraqoyunlu yoxdur, Qaraqoyunlu yoxdur. Səfəvilər qalib gəlib Ağqoyunlunun varlığına son qoyur. İsmailin başçılıq etdiyi Qızılbaş qoşunlarının 1500-1501-ci illər hərbi yürüşlərinin ümumi nəticəsi. Sultan Muradı məğlubiyyətə uğradır 1503. Şirvan, Dərbənd, Kiçik Asiya ələ keçirilir və İsmail şah elan olunur. İsmailin şah elan olunmasından sonra ələ keçirilən ərazilərdir bunlar. Naxçıvan, Şirvan, Şəki vahid dövlətdə birləşdirildi. İsmail vahid dövlətdə birləşdirmir. Təhmasib birləşdirir Azərbaycanı. Səbəvlər Osmanlılar tərəfindən məğlubiyyətə uğradıldı və Təbriz itirildi, yox. Paytaxtı Təbriz olan Səbəvi dövlətinin əsası qoyuldu, bəli. Səbəvi dövlətin adı buraxılan hökmdarı İsmail, Təhmasib, 2-ci İsmail, Xudabəndə, sonra Abbas. 16-cı əsrdə müstəqilliyini son qoyularaq ərazisi Səbəviyə birləşdi. Teymuri deyil, Şəddadi Rəbbadi deyil, Cəlari deyil. Şirvanşahlar 1538-ci ildə 1-ci Təhmasib tərəfindən 16-cı əsrdə Şəki hakimliyini ləğv edərək öz ərazisinə birləşdirmişdi. 1551-də Səbəvilər. 16-cı əsrdə Səbəvi dövlətində Qorçubaşı kimdir? Qorçubaşı Azərbaycanın yarımköçmə tayfalarından toplanmış Çərik adlanan xüsusi dəstənin başçısı. 16-cı əsr. 1138-ci ildə Səbəvilərin Şirvana yürüşünün nəticəsi əlbəttə Şirvanşahlar dövlətinin müstəqilliyinə son qoyuldu. Çaldıran 1514, Sufiyan 1585 vuruşmasının nəticəsi hər ikisində Osmanlılar qalib gəlib, Səbəvilər məğlub olub. Azərbaycanda Elxanilər dövlətinin tətbiq etdiyi, Səbəvi dövlətinin ləğv etdiyi vergi tamğa 1565-də 1-ci Təhmasib tərəfindən ləğv olub. 1-ci Təhmasibin dövründə Azərbaycanda sənətkarlığı və ticarəti inkişaf etdirmək məqsədi ilə ləğv edilmiş vergi tamğa vergisi. Uzun Həsən buna cəhd etdi, amma alınmadı. Təhmasib ləğv edəcək. Səbəvlərin hakimiyyəti dövründə sənətkarlığın və ticarətin inkişafına təkan verən hadisə yenə tamğanın ləğvini götürmək lazımdır. Göstərilən döyüşlərin hamısı aiddir. Cabanı 1500, Mərv 1510,
Çıldır 1578 hər üçü Səfəvilərə aiddir. Amma cavabında Səfəvi dövlət deyil. Osmanlılar imperiyası ilə müharibə aparmış dövlətlər. Rəvad əlbəttə ki aparmır, Eldəniz aparmır, Şeybani aparmır, Ağqoyunlu Səfəvidə 2-3. Ağqoyunlu dövləti ilə müharibə aparmış dövlətlər. Cəlari aparmır, yoxdur Cəlari bu dövrdə. Şəddadi yoxdur, Hülaki yoxdur. 1-5. Ağqoyunlu dövlətinin varlığının tamamilə son qoyuldu. Alma bulağı döyüşündə 1503-də. Səbəbləri 1551-ci ildə Şəki üzərinə hücumunun nəticəsi. Şəki ləğv oldu, müstəqilliyinə son qoyuldu, birləşdi Səbəviyə. 16-cı əsrdə Səbəvi dövlətində hərbi qüvvələrin əsasını təşkil edir çərik adlanan hərbi dəstələr. Bu dəstələrin də rəhbəri kimdir? Qorçubaşı. Adı buraxılan hökmdar İsmayıl, 2-ci İsmayıl, Xudabəndə Abbas, Təhmasib yoxdur. Soyurqalla tiyulun fərqi. Soyurqal sahibi götürdüyü gəlirin bir hissəsini dövlətə verir, tiyul vergi ödəmir. Yanlışdır. Soyurqaldan fərqli olaraq tiyul irsən keçirdi, əksinədir. Soyurqal xidmətə görə, tiyul isə yalnız şahın yaxın adamlarına yox, hər ikisi xidmətə görə verilir. Soyurqal Qaraqoyunlu, Ağqoyunluda, tiyul Səfəvidədir. Bəli, 29 D variantıdır. 30. Soyurqalla tiyulun fərqi. Vergidir, soyurqal, tiyul torpaq mülkiyyəti yox, hər ikisi torpaq mülkiyyətidir. Soyurqal irsən keçir. Soyurqal 16-da yox, 15-də. Soyurqal 16-cı əsrdə, tiyul 15-də yaranıb. Tiyul 16-da yaranıb, soyurqal 15-də. Lakin bir məqamı yadda saxlayın ki, soyurqal yəni Səfəvilərin dövründə verilib qismən. 16-cı əsrdə soyurqal Səfəvilərin dövründə qismən verilib. Lakin yaranması 16 deyil, 15-dir. Doğru cavab C-də olmadı. Soyurqal mülki xidmətə görə, tiyul yalnız şahın yaxın adamlarına yox, hər ikisi xidmətə görə. Soyurqal 15-dən verilir, tiyul 16-dan. 30-Y. Səfəvi və Teymur dövlətlərinin tarixində oxşarlıq. Qızıl Ordu ilə müharibə aparan Teymuri, Şeybanilərlə sülh müqaviləsi yoxdur, amma hər ikisinin mübarizəsi var. Eyni əsrdə süqut yoxdur. Teymuri 1507, 16-cı əsrdə süqut edib. Səfəvi isə 1736, 18-də. Osmanlılarla müharibə var. Paytaxtın Təbrizə köçürülməsi. Teymurun paytaxtı Təbriz olmayıb. Səfəvi dövləti yarananda da paytaxt Təbrizə elan olunmuşdu. Salariləri, Hülakiləri, Bayandurlunu əvəz edən sülalələr. Salariləri, Rəvvadilər, Hülakiləri, Cəlarilər, Bayandurlunu, Səfəvilər. 2-5-3. Azərbaycan ərəsini vahid dövlətə birləşdirənlər, Sacilər ilk dəfə olaraq 2, yəni ilk etnik türk dövləti olaraq 2, Salarilər, Səfəvilər 2, 4, 5. Azərbaycanın cənub ərazilərində yaranmış dövlətlər Saci, Salari, Səfəvi şimalda yaranıb, 1, 2, 3. 1501-ci ildə İsmail Səfəvi Muradı məğlub edib 1503. Ərzincan müşavirəsi 1500. İkinci Bəyazidlə müharibə yoxdur, dostluq əlaqəsi var. Müharibə səlimlə aparılıb. Təbrizə daxil olaraq özünü şah elan etdi. Bəli. Xorasanın öz hakimiyyəti altına alır. Mərv döyüşündən sonra. 1501-ci ilin yazında Qızılbaşlar Şirvanda çox mühüm strateji məntəqə və ticarət mərkəzi olan Şamaxını tutmadılar. Gülüstan qalsın elə keçirmədilər. Cavanı döyüşündə qalib gəldilər. Cavanı 1500-dür. Ağqoyunlu dövlətin ikinci qolu ləğv olub 1503-də. Müqavimətə rast gəlsələr də Bakını tutub Şirvanşahların xəzinəsini ələ keçirdilər. 1593-cü ildə Şah 1-ci Abbas inzibati dəyişiklik edərək Çıxırsat Bəyləbəlini ləğv edir, yox. Dövlətin paytaxtını İsfahana köçürdü. Bəli, bu inzibati dəyişiklikdir, amma 93 deyil, 98-dir. Şirvanşahlar dövlətinin ərazisini Bəyləbəliyə çevirən Təhmasib, mərkəz Təbriz olan Bəyləbəli yaratdı, yox, Ərdəbil idi mərkəz. Azərbaycan Bəyləbəli yaratdı. Səfəvi Osmanlı müharibəsinə aid döyüşləri tamamlayaq. Niyazabadı verib, Sınıq körpünü verib. Cabanı Şirvanşah Səfəvi, Muş Ağqoyunlu Qaraqoyunlu, Otlubeli Ağqoyunlu Osmanlı, Mərv Şeybani Səfəvi. Sufyandır. Çaldıran, Çıldır, yenə Səfəvi Osmanlı, Mərv Şeybani Səfəvidir. Malatya Ağqoyunlu Osmanlı, Qoylisar Ağqoyunlu Osmanlı, Şəməsi Ağqoyunlu Səfəvi, Niyazabad döyüşüdür.
Birinci Abbasdan fərqli olaraq ikinci Təhmasib. Şeybaniləri Xorasandan çıxaran birinci Abbasdır. İngiltərə ilə müqavilə Abbas Rus qoşunlarının hücumlarına məruz qalmışdı. Bəli, bu Təhmasibdir. Osmanlı qoşunlarının hücumlarına məruz qalıb ikisi də mərkəzləşmiş dövlətə çevrilmişdi. Bunlardan əvvəl dövlət mərkəzləşmiş dövlət olub. Doğru cavab 40C variantı. Şah 1-ci Abbasın hərbi inzibati islahat keçirməkdə məqsədi, yeri gəlmişkən bu qəbul sualı olub. 41. Məqsəd nədir? Hərbi inzibati keçirməkdə məqsəd. Ordunun yalnız kəndli təbəqəsindən seçilməsi əlbəttə ola bilməz. Qızılbaşların tək başına silah gəzdirmə hüququnu təmin etmək yox. Təmin etmir, ləğv edir. Tayfa başçılığında irsli prinsipini tətbiq etmək yox. Məqsəd bu deyil yəni. Səbəblərin itirilmiş ərazilərini geri qaytarmaq, qüdrətini bərpa etmək. Yalnız Qızılbaş tayfalarından seçilməsi ordunun yox. 1-ci Abbasın hakimiyyəti illərində ləğv edildi. Şəki hakimliyi ləğv edilmədi, yox. Şəki hakimliyi Təhmasibin dövrüdür. Gəncə Qarabağ bəylərbəliyi yox. Qızılbaşların tək başına silah gəzdirmək hüququ. C variantı. Şah 1-ci Abbasın hakimiyyəti illərinə aiddir. 1587-1629. Qızılbaşlara tək başına silah gəzdirmək hüququnun verilməsi ilə bu ləğv olacaq. Azərbaycan tayfalarının əmirlərdən ibarət Ali Məclisin fəaliyyətə başlaması. Ali Məclis Abbasdan əvvəl fəaliyyətə başlayıb dövlət yarananda. Azərbaycanın Səfəvilər dövlətində qalan ərazilərində Azərbaycan bəylərbəyliyinin yaradılması. Bir dəqiqə. Qızılbaşlara tək başına silah gəzdirmək hüququnun verilməsi deyir. Ləğv olub. Bir dəqiqə. Testi başdan yazım. 43. Elə bildim burada deyir verib hüququ. Daha doğrusu ləğv edib. Ona görə mən A-nı götürdüm. Hakimiyyət illərinə aiddir. Ali Məclisi izah etdim. Azərbaycanın Səfəvilər dövlətində qalan ərazilərində Azərbaycan bəylərbəliyi yaradır. Bəli, 1593. Paytaxtda mərkəzdə Ərdəbil. Mərkəzin Naxçıvan olmaqla Şursət bəylərbəliyinin yaradılması yox. Qəzvin şəhərinin dövlətini paytaxtdan çevirəndə Təhmasibdir. 1590-cı ildə İstanbul müqaviləsinin nəticəsi nə olur? Qaradağ, Ərdəbil, Xalxal, Lənkəran ərazisi Səfəvilərdə qalır. Şah 1-ci İsmail Avropa ölkələrinin münasibətdə Uzun Həsənlə birləşdirən ümumi cəhət İsmailı hər ikisi nə istəyirdi? Öz ordusunu odlu silahla təmin etmək. Ad asandır. Məhəmməd Can Pəhləvan, Təhmasib, Abbas. Dövlətin paytaxtına köçürüblər. Elə bəli budur. Məhəmməd Can Pəhləvan köçürüb Həmədana. Təhmasib köçürüb Qəzvinə. Birinci Abbas köçürüb İsfahanı. Yeni dövlətin əsasını heç biri qoymur. Ağqoyunlara qarşı mübarizə heç biri aparmır. Səfəvi dövlətin hökmdarı olmaları ikisi Təhmasib və Abbasdır. Xorasanı geri qaytaran Abbas. 16-cı əsrin sonlarında Şah 1-ci Abbasın xarici siyasətinə aid deyil. Osmanlıların işğal etdiyi Azərbaycan torpaqlarını geri qaytarmaq var idi. Xorasanı geri almaq məsələsi var idi. Rusiya yoxdur ki, Xəzər sahili vilayətlərini çıxarsın, gəlməyib ruslar. Bu aid deyil. İran körfəzində Portuqaliyanın hegemonluğuna son qoymaq, Səfəvilər dövlətinin Hind okeanına çıxışını bərpa etmək var. Torpaq sahibliyi formalarının uyğun variantı. Xostak Albaniyada var idimi? Var idi. Tiyul Albaniyada yoxdur, Eldənizdə yoxdur, Qaraqoyunluda yoxdur. İqta Eldənizdə var 1-6. İqta amma Qaraqoyunluda yoxdur, soyur qaldı. Şərur və Almablağı döyüşünün oxşar nəticəsi. Hər ikisi Ağqoyunlular və Səfəvilər arasında olub, amma Şərurda Səfəvilər dövlət deyil. Nəticədə hər ikisini Səfəvilər Ağqoyunluları məğlub edib. B variantı Səfəvilər Ağqoyunluları məğlub etdi. Qaraqoyunlu və Səfəvi dövlətlərinin tarixinə aid oxşar cəhət. Vəq torpaq sahibliyindən istifadə hər ikisində var əlbəttə. Venesiya ilə sülh müqaviləsi Uzun Həsəndədir. Bayraq torpaqları Monqollarda, Elxanilər bu dövrdə ümumiyyətlə yoxdur. Hərbi və mülki hakimiyyətin amilin əlində olması. Birincisi, hərbi və mülki hakimiyyət amilin yox, əmirin əlindədir. Əmir də olsaydı, cavab onsuz da düzgün gəlməzdi. Qaraqoyunlu Səfəvi dövlətinə aid olmazdı. A variantı qaldı 51-50-də. Qaraqoyunlu və Səfəvi dövlətlərinin tarixinə aid oxşar cəhət. Mülk torpaq sahibliyindən istifadə olunması olacaq elə. Ağqoyunludur, Tiyul Səfəvidir, Eldəniz bu dövrdə yoxdur. Yerini də izah etdim. Amil deyil, əmirdir. Torpaq sahibliyi formalarının məntiqi uyğunluğu. İqta hərbi xidmət, soyurqal, Tiyulda hərbi xidmətə görə verilir. Torpaq sahibliyi formalarının məntiqi uyğunluğu Xostak Sasanilərin dövründə şərt torpaqlarda hərbiçilərə verilir. Ucda
Səlcuqların dövründə sərkərdələrə paylanılırdı. Tiyul da, yəni üçü də eyni xarakterli torpaqlardır. C variantı. Çaldıran və Sufyan döyüşlərinə aid ümumi cəhət. Çaldıran 1514, Sufyan 1585. Hər ikisində Osmanlılar qalib gəlib. Səbəblərə elə bir cavab yoxdur, görmürəm. Səbəblər Osmanlılar arasında olub. Onda 54-də C-ni götürək. Çıldır Molla Həsənli 1578-də olub hər iki döyüş. Çıldırda Osmanlı qalibdir, Molla Həsənli Səfəvi qalibdir. Ağqoyunlu yoxdur burada. Xudabəndən dövründə də bu düzdür. Səbəblər Çıldırda məğlubdur. Osmanlıların məğlubiyyətlə başa çatması, Molla Həsənli döyüşü baş verib. Deməli, Osmanlıların vassalı olan Krım xanları və səbəblər arasında Şah 1-ci Abbasın hakimiyyət illərində baş verməsi yox, Xudabəndədir. Hülakü Qazan xanın və Səbəvi Şah 1-ci Abbasın islahatlarının nəticəsi yeni ölçü çəki pul sisteminin keçirməsi, yeni ölçü çəki pul sistemi Qazan xandadır. İtirilmiş torpaqların geri qaytarılması və hakim sülalənin mövqeyinin güclənməsi xeyir nəticə deyil. Dövlət hakimiyyətinin möhkəmləndirilməsinə yönəlmişdi, bəli. C variantı. Qızıl Ordu dövləti yoxdur bu səbəblərdə. Din xadimlərinin dövlət işlərinə qarışmasına yol verilməməsi. Belə bir məsələ yox idi. 56 C-dir. 57. Şah İsmail. Yeni yazıram hakimiyyət illərini. 1501, 1524. Daimi nizami ordunu yaradan 1-ci Abbasdır. Bunu belə biləsiniz və qeyd aparın. Caban döyüşünün baş verməsi, Caban döyüşü 1500-də olub, şah deyildi onda. Ərzincan müşavirəsi 1500-də olub, şah deyildi. Qoşunun tayfa müxtəlifliyi əsasında təşkil olunması 1-ci Abbasdır. Roma papası ilə Venesiya əlaqəsi var amma. Var, əlaqəsi var, müqaviləsi yoxdur. Şah İsmailin hakimiyyət illərinə aiddir. Yenə yazıram. Yadınızda qalsın. Şeybani xan tərəfindən məğlub edilmir, özü məğlub edir. Caban döyüşündə şah deyil, Süleymanın yürüşü Təhmasibin dövründə olub. D variantı Mərv döyüşüdür, bəli, D aiddir. Qaraqoyun dövləti ilə diplomatik münasibət ola bilməz, çünki bu dövrdə Qaraqoyun dövləti yoxdur. Səfəvi dövləti 16-cı əsrin 70-ci illər tarixi. Tiyul torpaqları 70-ci illərdə yox, elə dövlət yaranında var idi. Dövlət yaranından sonra yaranıb. 70-ci illərdə deyil, yəni. Çıldır döyüşündə Osmanlıların məğlub edilməsi, Osmanlılar qalib gəlir. Şah 2-ci İsmail tərəfindən idarə olunması, bəli, doğrudur. Tamah vergisinin ləğvi 65-dir. Hərbi mülki hakimiyyətin amillərində olması əlaqəsi yoxdur. Səfəvi dövlətinin 16-cı əsrin 70-ci illəri. Şeybani xanla müharibə yoxdur 70-də. Venesiya hərbi ittifaq yoxdur. Tiyul torpaq sahibinin ləğv olunması ləğv olunmayıb. Şivan ərazisində Osmanlı qoşunları tərəfindən tutulması Çıldır döyüşündən sonradır, 1578. Xorasanın yenidən Səfəviyə qayıtması 1599. Uyğunluq gözlənilib. Azərbaycan ərazisi vilayət və sancaqlara bölündü. Osmanlıların hakimiyyətində düzdür da. Ağqoyun dövləti Aralıq dənizdən çıxış yolunu itirdi. Trabzon Osmanlıların əlinə keçəndən sonra 1461-də. Burada iki səhv var. Birincisi, onda Ağqoyun dövlət deyildi. İkincisi, Aralıq dənizi yox, Qaradəniz sahilləri. Qaradənizə çıxış yolunu itirdi. Ərazisi 16-cı əsrdə 3 qitəni əhatə edirdi Bizansın. 16-da Bizans yoxdur axı. 15-ci əsrdə mərkəzləşmiş dövlət yarandı, Almaniyada yox. Rekonkist hərəkatı aiddir. Pirne yarımadası İspaniya. Uyğunluq gözlənilib. Vəkil ikinci şəxs idi Səfəvilərdə. Elə düzdür adı. Tiyul torpaq sahibliyi 17-də yox 16-da yaranıb. Rekonkist hərəkatı İspaniya, Pirne yarımadası. Amasya Səfəvi Osmanlı. Şəki hakimi ləğv olur Səfəvilər tərəfindən. 16-cı əsrin ortaları Azərbaycan, 19-cu ikinci yarısı Almaniya. Bismarckın dövrü və Təhmasibin dövrü. Vəziyyət yaxşıdır. Yeni sülalənin hakimiyyətə gəlməsi yox, feodal münasibətlər ləğv oldu yox. Mərkəzi hakimiyyət əlbəttə ki güclənir. Rusiya ilə sülh müqaviləsinin imzalanması deyil, feodal dağınıqlı dövrünün başlaması yox. 16-nın ortaları yenə Səfəvilərdə Təhmasib, Rusiyada da 4-cü İvan. Yaxşıdır vəziyyət. Ölkənin yad eli zülmündən qurtulması qurtulmur. Monarxiya quruluşunun respublika əvəz olunması əvəz olunmur. Milli azadlıq hərəkatının geniş fürsət alması yox. Natural təsərrüfat dağılmır. Mərkəzi hakimiyyət güclənir. Səfəvi dövlətinin 16-cı əsrin 90-cı illəri. Amasya 55, Mərv 1510. Rusiya ilə münaqişə 17-ci əsrdə başlayır. Osmanlı dövləti ilə İstanbul müqaviləsi 1590.
Şirvanşahların varlığına 1538-də son qoyulur. Səbəbi və Qaraqoyunlu dövlətinin tarixinə aid oxşar cəhət. Hərbi xidmət müqabilində iqdamın verilməsi heç birində iqta deyil. Qaraqoyunluda soyurqaldı, səbəbi də tiyul. Eyni əsrdə yaranmayıblar. Qaraqoyunlu 15-də, səbəbi 16-da. Osmanlılarla ümumiyyətlə Qaraqoyunluların müharibəsi, sülhü yoxdur, amma dostluq əlaqəsi var. Avropa dövlətləri ilə geniş diplomatik əlaqələr, Qaraqoyunlunun Avropa dövlətləri əlaqəsi yoxdur. Şirvanşahlarla mübarizələri amma var. Uzun Həsən, İsmail, Abbas. Ortaq cəhətləri. Hər üçü Osmanlılarla mübarizə aparıb. Yeni dövlətin əsasını qoyan İsmail Uzun Həsən, Qızıl Ordu ilə hərbi ittifaq, Qızıl Ordu ilə diplomatik münasibətlər qurub Uzun Həsən, paytaxtı Təbrizə köçürmələri, Ağqoyunlu'nun paytaxtı Təbriz olub, İsmailin dövründə paytaxt Təbriz idi. 1-ci Abbas İsfahana köçürür. Yəni paytaxt Təbrizə köçürmələri düzgün çıxmır da, dövlət yarananda paytaxt Təbriz şəhəri oldu. Teymurlərlə müharibə etmələri, Teymurlərlə müharibə edən Uzun Həsəndir. Mərv, Cabanı və Şərur yaxınlığındakı döyüşlərin ümumi cəhəti. Mərv olub 1510-da, Şeybani Səfəvi, Cabanı olub 1500-də, Səfəvi Şirvanşah, Şərur olub 1501-də, Ağqoyunlu Səfəvi arasında. Hər üç döyüşdə Səfəvilər qalib gəlib. Səfəvilərin qələbəsi ilə bitib. 68 D variantı. Şəməsi çaldıran çıldır. Şəməsi olub Ağqoyunlu Səfəvi arasında, çaldıran Səfəvi Osmanlı, Səfəvi Osmanlı. Bunların hər birində Səfəvilər məğlub olub, birində Ağqoyunluya, digərlərində Osmanlıya. Səfəvilərin məğlubiyyəti ilə bitməsi. Otluqbeli və Şərur döyüşlərinə aid ümumi cəhət. Otluqbeli olub 1473, Ağqoyunlu və Osmanlı arasında. Osmanlı Otluqbelidə qalibdir. Şərur 1501-də olub, Ağqoyunlu Səfəvi arasında, səbəbi dövlət deyildi. Səbəblər qalib gəlib, Ağqoyunlular məğlub olub. Ağqoyunlular məğlubiyyəti ilə bitir. Bayandurlular məğlub olub. Şərur döyüşünün nəticəsi. Şərur döyüşünün nəticəsi Ağqoyunlular Səfəvilərə məğlub oldu. Əlvin Mirzə məğlub oldu. Yenə Şərur döyüşü nə qiymətli imiş, ancaq Şərur döyüşüdür. Ağqoyunlu qoşunların darmadağın edilməsi. Bəli, o variantı artıq əzbərlədik Şərur döyüşünü. Şah 1-ci İsmail və Şah 1-ci Təhmasibin fəaliyyətinə aid ümumi cəhət. İsmail Təhmasib, Osmanlı dövlətli müharibə aparıb hər ikisi. Dərbənd əhalisini dövlət vericilərindən azad edib. Ümumiyyətlə Dərbənd yox, Ordubad əhalisini dövlət vericilərindən azad edib Abbas. Sənətkarlardan alınan vergini ləğv edən Təhmasibdir. Artilleriya topçular dəstəsini yaradan Abbasdır. İsfahan tacirlərinə xüsusi imtiyazlar verən bu 1-ci Abbasdır. Onu da qeyd aparın. 1-ci Təhmasib 1-ci Abbasın fəaliyyətində ümumi cəhət. Şirvanşahlar dövləti ilə mübarizə aparan Təhmasibdir. Dərbənd əhalisi yox, Ordubadı vergilərdən azad edilir Abbas. Osmanlı dövləti ilə sülh müqaviləsi ikisində də var. Xorasanı Şeybanilərdən alan Abbasdır. Rusiya ilə diplomatik münasibətlərin qurulması. 1-ci Abbasın fəaliyyətinə aid ümumi cəhət. Təhmasib 1-ci Abbas. Təhmasibdə var Ruslarla diplomatik münasibətlər. Təhmasibdə var. Eləcə 1-ci Abbasda da var. Niyə buradakı doğru cavab oldu? Bir dənə baxım C variantı. Osmanlı dövləti ilə sülh müqaviləsinin imzalanması, imzalayıblar. Rusiya ilə diplomatik münasibətlərin qurulması. İkisi də Rusiya ilə diplomatik münasibət qurub da, Təhmasibin dövründə də var bu. 75. 1590-cı və 1724-cü illərdə bağlanmış İstanbul müqavilələrinin oxşar cəhəti. Azərbaycan bölünməsi olar çox güman ki, çünki 1590 Osmanlı, Səfəvidir, 1724 Rus və Osmanlıdır. Hər ikisinin Azərbaycan torpağı bölünüb. Azərbaycan Səfəvi dövlətinin tərkib hissəsi kimi tanınması yox, Səfəvilər Osmanlı arasında deyil, biri yəni 1590 Səfəvi Osmanlı arasındadır. Xəzər-Sahili vilayətlər üzərində Rusiyanın hüququ tanındı 24-də. Azərbaycanın bir hissəsi Osmanlıların əlinə keçdi. Bəli, bu olar. Azərbaycan Rusiya ilə Osmanlı arasında bölündü. Axı 1590-da Rusiya yoxdur.
Qaraqoyunlu, Ağqoyunlu Səbəvi dövlətləri üçün oxşar cəhət. Klassik feodalizm dövründə yaranmaları. Klassik feodalizm dövründə yaranmaları. Baxaq, 1410. Ağqoyunlu yaranıb 1468. Klassiki yazıram. Klassik olacaq 11-15. Səbəvi yaranıb 1501-də. Axı səbəblərin yaranması klassik dövrə düşmür. Bu yanlışdır. Pyotrun Azərbaycan yürüş ərəfəsində yaranmaları yox, təbii ki. Yadelli işğalçılara qarşı mübarizə şəraitində yaranmaları. Yadelli işğalçılara qarşı mübarizədə yox. Qalibiyyətli müharibələr nəticəsində yaranıblar, bu olacaq. Yadelli yox da, qalibiyyətli müharibələr nəticəsində, məsələn, Qaraqoyunlu Cəlalələrə qarşı mübarizə aparıb yaranıb, Ağqoyunlu Qaraqoyunluya qarşı, səbəbi də Ağqoyunluya qarşı. Eyni əsrdə yaranmalar dedim də olmayacaq. 2-15-də 1-16-dadır. 76 D variantı. 77. Cabanı, Şərur, Alma bulağı. Oxşar cəhət. Cabanı bu döyüşləri əzbərləmişik. 1501, 1503. Cabanında da, Şərurda da, Alma bulağda da qızılbaşlar qələbə çalıb. 77 B. Çaldıran çıldırın oxşar cəhətdə Osmanlılar qalib gəlib, qızılbaşlar məğlub olub. Qalib gəlmədilər. Səbəbi Osmanlılar arasında olub. Qəsr Şirin sülh müqaviləsi 1639 səbəbi Osmanlılar arasında. Nəticəsi nə olacaq? 1-ci İstanbul sülhünün şərtləri yox, Amasyanın şərtləri bərpa oldu, təsdiq oldu. İkinci mərhələsinə yekun vurmur. İkinci mərhələsinə yekun vuran İstanbuldur, 1590. Azərbaycan torpaqlarının Osmanlı və Səbəvi dövləti 2 yerə bölünməsini başa çatdırdı, yox. Bütün Cənubi Qafqazın Səbəvilərin hakimiyyəti altında qalması təsdiq etdi, yox. 16-cı əsrin 80-ci illərin ortalarında Osmanlı dövləti Səbəvilərlə hansı şərtlərlə sülh bağlamağa tərəfdar idi? Bəli, Osmanlılar hansı şərti qoymuş Səbəvilərin qarşısında? Onu demişdilər ki, işğal olunmuş ərazilər Osmanlılarda qalsın. Bu təklifi irəli sürmüşlər Səbəviyə. Şah 1-ci Abbasın keçirdiyi islahatların nəticəsi. Xəzinənin boşalmasının qarşısı alındı. Tamğan ləğvi, yox, Tamğan ləğvi təhmasibdədir. Dövlətin keçmiş qüdrətinin bərpa edilməsinə şərait yarandı. Mərkəzi hakimiyyət möhkəmləndi. Asan sualdır bu. 82. Şah 1-ci Abbasın hərbi və inzibati islahatlar keçirməkdə məqsədi nə idi? Bu sualdan gördük. İtirilmiş əraziləri geri qaytarmaq, dövlətin sarsılmış qüdrətini bərpa etmək. Döyüşlərin uyğunluğu Osmanlı çaldıranı Səbəvilərlə aparıb. Bir düzdür. Şirvanşahlar Malatya döyüşünü Ağqoyunlularla aparıb. Ağqoyunlular, daha doğrusu Şirvanşah yoxdur burada. Ağqoyunlu Osmanlılar arasındadır. Sasani Kadisiyan ərəblə aparıb. 3 doğrudur. Qaraqoyunlu Muşu Teymuri yox, Ağqoyunluya aparıb. 1-3. 83 D variantı. Cabanı çaldıran. Cabanında qalib gəlib Səfəvilər. Çaldıranda məğlub olublar Osmanlılara. Cabanında Şirvanşahlara qalib gəliblər. 84 C, 85. Şah 1-ci Abbasın hakimiyyət illəri üçün səciyyəvi idi. 1587, 1629. Amasya sülh müqaviləsinin bağlanması təhmasibdir. Tiyul torpaq sahibinin ilk dəfə tətbiq olunması xeyr. Dövlət yaranandan sonra tətbiq olunur. Sənətkarlardan alınan vergini ləğv edən təhmasibdir. Paytaxtı dəyişib, bəli dəyişib, İsfahana köçürüb. Rusiya hərbi münaqişə baş verib 2-ci Abbasın dövründə. 85 dedi. Yenə 1-ci Abbas 1587-1629. Səbəblər Osmanlı arasında ilk sülh müqaviləsinin imzalanması. Səbəbi Osmanlı arasında ilk sülh müqaviləsi Amasyadır. Bu da Təhmasibin dövrü. Təhmasib, Çıldır Xudabəndə, Əlqas Mirzənin Şirvana bəyliyə təyin olunması. Bu da Təhmasibin dövrü. Ordubad əhalisinin vergilərini azad edir, bəli. 86 Y variantıdır. 87. Səbəvi dövləti Ağqoyunlu dövlətindən fərqli olaraq Ağqoyunluya aid olmasın. Paytaxtı Təbriz idi. İkisində də paytaxt Təbrizdir. Mərkəzləşmiş dövlət idi, bəli. Ağqoyunlu, Qaraqoyunlu mərkəzləşmiş dövlətə çevrilə bilmədi. Osmanlı ilə hər ikisinin mübarizəsi var. Azərbaycanın cənubunda hər ikisi yaranıb. Avropa dövlətlərlə hər ikisi diplomatik münasibət saxlayıb. 88. Ağqoyunlu və Səbəvi dövlətlərinin oxşar cəhətlərinə aid deyil. Paytaxtın İsfahan olması Səbəviyə aiddir bu. Ağqoyunlu paytaxtı yeganə bir paytaxtı var, Təbriz. Osmanlı ilə müharibə var, Avropa ilə əlaqə var, paytaxt Təbriz, baş komandan Əmir Əli Məradır. Əmir Əli Məradır. Niyazabad döyüşü ilə Sufyan döyüşünün oxşarlığı.
Niyazabad 1583'dür. Sufyan 85, Qaraqoyunlu yoxdur. Abbasın dövrü deyil. Xudabəndənin dövründə baş verib. Bəli. C variantı. Şeybani yoxdur. Təhmasibin dövrü deyil. Çıldır döyüşü, Sufyan döyüşü. İkisində də Osmanlılar qalib gəlib. A variantıdır ortaq cəhət. Səbəbi Osmanlılar arasında Mərənd sülh imzalanan ildə, yəni 1618-də baş verdi. Panipat 26-dır, 1526. 1529 Niştat sülhü bağlandı. Niştat sülhü Şimal müharibəsindən sonradır. 1721'də. Absku sadece 1555'dir. Sınıq körpüdür. Y variantı. Çaldıran çıldır döyüşlərinin oxşar nəticəsi. Osmanlılar qalib gəldi hər ikisində. A variantı. Otluqbeli və Çaldıranın ümumi cəhəti. Burada da Osmanlılar Haqqoniyə qalib gəlib. Burada isə Səfəviyyə. Osmanlıların qələbəsi. 93A. 94. Səfəvi dövlətinin 16-cı əsrin 30-cu illər tarixi. Sultan 1. Süleyman hərbi qüvvələrinin məğlub edilməsi, bəli, 1535-də Həmədan döyüşündə. Həmədan döyüşündə, adı elə 94-də. Mərv döyüşünün nəticəsi nə olacaq? Mərvin nəticəsi Xorasan Səfəvi dövlətinin tərkibində qatılacaq. Sülh imzalanmayıb, yox. Osmanlı yoxdur. Osmanlı deyil. Heratdan Mərvə gəlir, geri çəkilir, yox. Amdərəyə qədər bütün Xorasan ərazisi Şah İsmail hakimiyyəti altına keçir Mərv döyüşü ilə. Mərv döyüşündə. Şah Səfi Çıldırda olub. Bir dəqiqə. Şah Səfi Sufyan döyüşündə olmayıb. Abbas Çıldırda olmayıb. Molla Səndə olmayıb. Xudabəndə var. 1 və 2. 1 və 2. 97 Y variantı. 98. Səbəbi Teymuri oxşarlıq. Qaraqoyunlarla müharibə aparması. Səbəbi dövləti yazmayıbsa, bəli, Səbəvilərin, Qızılbaşların Qaraqoyunlarla müharibəsi var. Nə zaman? 1460-cı ildə Samur çayı sahilində döyüş baş vermişdir. Şeyx Cüneyd və Cahanşah 1. Xəllahın birləşmiş qoşunları arasında. Teymur da Qaraqoyunlarla mübarizə aparıb da. Dövlət deyir. Çox üzr istəyirəm. Dövləti heç görmədim. Elə bildim yazıb ki, Səfəvi və Teymuri tarixində oxşarlıq. Dövlət yazmasaydı A-nı götürə bilərdiniz. İzahını da verdim. Amma dövlət yazıb vəziyyət dəyişir burada artıq. A olmayacaq. Eyni əsrdə yaranması Teymuri yaranım 1370-14-də. Səfəvi yaranım 16-da. Şeybanilərlə müharibə Teymurinin var. Səfəvinin də var. C-dir. C-dir. Qızıl Ordu üzərinə yürüş Qızıl Ordu ilə mübarizə Teymurdadır. Osmanlılarla müharibədə məğlub olması Səfəvi məğlub olur, amma Teymurun bir döyüşü var. 1402 Ankara döyüşü məğlub olmur, qalib gəlir. Səfəvi dövlətinə aid deyil. Mərvə aiddir. Şərurda dövlət deyildi. Şərurda dövlət deyildi. Almabulağı, Niyazabad, Qəzvindən İsfahana köçür. Şah 1. Təhmasibin hakimiyyət illəri 3 xarakterik idi. İran körfəzində Portuqaliyanın hegemonluğuna son qoyulması bu Abbasdır. Vahid dövlətdə birləşdirilməsi bəli bundadır. Başlaması İsmaildadır. Qəzvindən yox. Şəkilçiyə diqqət yetirin. Qəzvinə köçürülməsi Təbrizdən. Qəzvindən köçürən 1. Abbasdır. İlk dəfə Səfəvilərin Osmanlılarla döyüşdə məğlubiyyətə uğraması yox. İlk dəfə məğlub olub Səfəvi Osmanlı Çaldıran döyüşündə. B variantı 100-də. Səfəvi dövlətinin 16-cı əsrin 50-ci illər tarixinə aiddir. Qanunun yürüşü var. Bəli, var da 50-ci ildə var. 54-də gəlib. A var elə. Bələbəli 38-ci ildədir. Yeni hökmdar tərəfindən idarə olunması yox, Təhmasibdə hakimiyyətdə. Səfəvi Osmanlı müharibəsinin 2-ci mərhələsinin başa çatması. 2-ci mərhələsinin başa çatması 1590-dır. Xorasan birləşir 1510-da. Səfəvilərin 16-cı əsrin 50-ci illər tarixinə aiddir. Çıldır 78-dir. Tamğı 65-də ləğv olub. 1. Abbas tərəfindən idarə olunması Abbas 87-də gəlib. Səfəvi Osmanlı müharibəsinin 1-ci mərhələsini bitirən sülh müqaviləsi Amasyadır. İstanbul 1. İstanbul sülh müqaviləsi bu olacaq 1590-da. 1. İstanbul. 102 oldu D variantı.